Azərbaycanın zəngin tarixi, coğrafi mövqeyi, eləcə də özünə məxsus adət-ənənələri ölkədə turizmin müxtəlif sahələrinin inkişaf etdirilməsinə imkan verir. Respublikanın bir sıra rayonları, eləcə də Şəki bu baxımdan əlverişlidir. Mədəniyyət və Turizm Nazirliyi Azərbaycan bölgələrinin əfsanələri üzrə turizm marşrutları yaradır. Respublikanın şimal-qərb bölgəsində 14 əfsanəvi məkan təyin olunacaq. Turizm informasiya mərkəzi olaraq Şəkidə yerləşən Azərbaycan Respublikası Elmlər Akademiyasının yerli şöbəsi ilə bir layihə hazırlamışıq və bu layihəni biz artıq Azərbaycan Respublikası Mədəniyyət və Turizm Nazirliyinə göndərmişik. Bu layihə bu regionun belə deyək ki, Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ regionlarını əhatə edir. Marşrutların yaradılmasında məqsəd həm turizmin inkişafı, həm də özündə tariximizi, mədəniyyətimizi əks etdirən abidələrimizi xarici qonaqlara nümayiş etdirməkdir. Şəkinin əsrarəngiz təbiəti, tarixi abidələri, zəngin mətbəxi və xüsusilə də qonaqpərvərliyi bura üst tutan həm yerli, həm xarici qonaqları cəlb etdiyindən şəhərdə turizm potensialı olduqca yüksəkdir. Son illər Şəkinin möhtəbər tədbirlərə, festivallara ev sahibliyi etməsi buna təkan verir. Regionlardan biz artıq Şəkini pilot, yəni bir turizm məkanı kimi nəzərdə tutmuşuq və burada biz marşrutları təyin eləmişik və bizim fikrimiz ondan ibarətdir ki, biz bu marşrutları təyin etməklə bərabər eyni zamanda yerli kadrların hazırlanmasına da diqqət yetirmişik. Bu regionda belə deyək ki, Şəki turizm potensialına görə də və tarixi abidələrin zənginliyinə görə də birinci yerdə yer tutur və bir sıra məsələləri biz nəzərdə tutmuşuq ki, bunlar bizim regionun gələcəkdə turizm potensialını, turizm strategiyasının artırılmasına önəm verəcəkdir. Havva Qurbanqızı, Lalə Lətifova, Bəxtiyar Zəkəriyyəbəyli, Şəki.